protesto yönlendirdiler. Prezidentin köməsi Şahmar Mövsümov'un qəbul birbirinə dedilər ki, bəli, bunun adı oğurluqdur. De, biz danışdıq dərdimizə, dedi ki, bəli, bunun adı oğurluqdur, dedi, siz gedin. Biz, dedi, əmlakla danışacağıq və sizin sözünüzü mən deyir, şəxsən öz nəzarətim altında sizə köməkliyə eləyəcəyik. Ondan sonra Şahmar Mövsümovun şöbət bir ay gözlədik. Bir ay ərzində bizim telefonlarımıza cavab verən olmadı. Dəfələrlə 11-11-ə zəng vurdu, kontrolu qurtardı. Dəfələrlə, yenə deyirəm, indi təzə jurnalistlər gəlib, qoy müsahibəmi, onlar da bilsinlər. Elçin Yusupov kimi erməni, mənə cavab yazdı. Cavab da oldu ki, eyni məzmunlu, yəni Elçin Yusupov, cənab prezident, Elçin Yusupov nə sizi asayır, nə Ceyi sayır, nə deyilə, Mehriban Əliyevan, heç kimi sahib eləm, belə çıxır. Ona görə də biz sözümüzü, səsimizi prezident, cənab prezidentə çatdırırıq ki, hər halda 30 ildə ermənin əlindən alan torpağı alan prezidentimiz, yüzə yüz. Elçin Yusupov, Mikhail Cabbarov kimin erməni qanı olan şəxsən bizim əmlakımızı alacaq. Sizə səhmdarlara niyə səhmət çəkib bizə satın demirə çək edən var mı? Heç kim. Heç kim. Onlardan yəni. Bak 25 ildə çəkər alınıbdır. Heç sərzi bizə satın demirə. Onda olan əməliyyatdan heç bir nə bizim xəbərimiz olmadı. Ən azından sahibkar kimin 20 qəpəyə satırsan, onu 10 qəpəyə bizim idi, 10 qəpəyə sənindir. Köməkçi hissələrimizi, baxçalarımızı, lagerlərimizi, şübhələndə yerləşən torpaqlarımızı, ondan sonra kitabxanamızı, onların hamısına biz səhmdar idik. Ən azından oradan satılandan 5 qəpəyə adama versəydi, bəsimiz idi. Sən indi oturmuşsan, mənə... Orada nə qədər səhmdar var? 520 səhmdar var. İndi nə qədər adam burada etiraz eləyir? Yəni bu... Əsləqəl adamlar çox davam, nəyə görə qorxurlar çox suda? Çox adamı da, həm də çox adamı da. Bax, indi hal-hazırda, bax, buradakılar da çox su qorxurlar. Yaşlı adamdırlar. Çünki şikayət eləyəndə... Hamı qorxur da, Dominikanla gələcəklər, quracaqlar. Yəni, bu dəqiqənin özü, ay cənab prezident, eşit məni. Bu dəqiqənin özü, əmlak komitəsi, Mikhail Cabbarov olmaqla, Elçin Yusupov kimin dələduz, kömək bakmadır, götürür keyləri, polisləri tökür üstünüzə ki, səsimizi çıxarda bilməyək. Şimdi siz prezident administrasiyasına getmək istəyirik. Bəli, getmək istəyirik. Qoy prezidentə səsimizi eşitsin. Prezidentə səsimizi çatdırır da, başqa heç kimə səsimizi çatdırır. Buyur, xanım, gedək, yaxınlaşaq. Nazirlər kabinetin qəbuşu. Yox, prezident dedi, nazirlər yox. Nazirlər kabinetin qəbuşu. Adam az gəlirdilər, mən qoymadım ki, deyəcəklər, mitin ki. 150 nəfər gəlirdi, mən deyəcəklər, gəlirdi. Bundan sonra gətirin, 150 nəfər hamısını gətirin. Deməli, gətirmək lazımdır. Hamısını gətirin, bundan sonra. O gün əkürəyə, Nazirlər Kabineti bizim sözümüzü deyəcəkdir. Yəni, bizim sözümüzü prezident cənab prezidentə çatdıracaqdır. Yəni, hara gedirik, ötür-ötür edirlər. Hara gedirik? O qədər şəhərimizə bağlı aidiyyəti yerlərə göndəriblər ki, bizə ha. Nə olubsa, o nə olubdur? Aidiyyətə, indi geri görə, Nazirlər Kabineti mənim sözümü prezidentə deyəcək, yox, deməyəcək. O da yalana yönəldəcək, deyəcək.